Oruç sizə vacib edildi ki, bəlkə təqvallardan olasınız. Yəni, bitişəsiz Allaha, Allah üçün yaşayasınız, bəzənəsiniz, keyf eləyəsiniz. Cümə gecəsi olacaq bu gecə. Bizim neçə ildə adətimiz var ki, cümə günü söhbətimizdə İmam Hüseyn əleyhissalamı yad eləyək. Allahın rəhmətinin, mehribanlığının ən bariz nümunəsi Allahın övliyalarıdır. Allahın övliyalarının yer üzünə gəlməsi Allahın bizə rəhmətidir. Allahın övliyalarının bizə olan sevgisi misilsizdir, bənzərsizdir. Nə ki, əziyyətlər çəkiblər bizim üçündür və uf da deməyiblər heç vaxt. Gəliblər kömək eləməyə, əlimizdən tutmağa. Onlara biz çox minnətdarıq. Adam onları görəndə deyib, bunların Allahı nə qədər mehribandır. Ki, bu əziz bəndələrini mənim ayağıma göndərib. Biz bilmirik, Peyğəmbər kimdir, hardan gəlib. Hardan gəlib. Peyğəmbərdən elə sözlər var ki, adam deyir ki, bunu danışsa, düz başa düşülməz, cəmaat küfrə düşər. Mən nə qədər söz var ki, onu indiyəcən dilimə gətirməmişəm. Peyğəmbər bilirsiniz, hansı aləmdən, Allahın yanından Allaha ən yaxın bitişi bir varlıqdır. Enib gəlib maddi libasa bürünüb ki, bizim əlimizdən tutsun. Əleyhissalam deyir bunu ki, zəmanə məni o qədər kiçiltdi, kiçiltdi, kiçiltdi. Gəldilər, dedilər, Əli və Muaviyə. Gör, mənim adımı gətirib hara qoydular. Mələklərin müəllimidir Əleyhissalam. İndi hələ araşdırırlar ki, Əli ya Muaviyə, Əli ya flankəs. Bu gecə İmam Hüseynin ziyarətinin çox böyük savabı var Ramazan ayında. İlə hər vaxt, cümə gecəsi. Dedilər İmam Sadiq əleyhissalama ki, uzaq yoldu gedə bilmirik. Kərbəlaya hər dəfə gedə bilmirik. Dedi ki, uzharda olursa olsun, üç dəfə deyin, sallallahu aleykə ya Abu Abdullah, üç dəfə. Onu görmək səbəbidir. Ramazan ayı bəli rəhmətdir, amma oruc da tuturuq. Həc bəli rəhmətdir, həccə gedəndə adam bağışlanır, amma təvaf səyid edirsən. Burada hiç sinirləmirsən. Burada otursan, burada hər şey İmam Hüseyn eləyib. Burada desin, əssalamu aleykə ya Əbu Abdillah və səlam. Bundan görün, böyük rəhmət var. Burada istisnadı dedi, verin mənə, əziyyəti mənim. Nə səy istəyirəm bunlardan, nə təvaf istəyirəm, heç nə. Kərbəlaya da gələndə gəlib otursunlar qəbrimin yanında, mən lütf eləyim onlara. Deyir, çox oturmayın, bilirsiniz, niyə Kərbəlada? Allah bu il Ərəfədə qismət eləsin. Görənlərə də görməyənlərə, deyirlə, getmisən də, heç vaxt Kərbəlaya gedənlərə deməyin, Allaha acıq gedər. Getmisən də, olmusan da, bu elə bir yer deyil ki, oldum. Olandan sonra ateş adamın ürəyinə düşür. Daha da çox istəyir insan. Deyir, hərəmində çox oturmayın, çünki o qədər rəhmət yağır ki, məsuliyyət gətirir. Görün, nə rəhmətdir bu. Çox yağır, məsuliyyət gətirir. Altından çıxmaq var yəni bunun. Orada bir ana su axtarırdı balası üçün. Qiyamətə qədər bütün zəvvarlara deyir, qaçın Səfa ilə Mərvə dağlar arasında. Anaya hörmət əlaməti olaraq. Burada mənim dostlarım gəzib. Və səy elədiyizə gedin bağışlanın. Çünki burada bir ana balasına su axtarıb. Allah yolunda. Burada bir su qaynayıb. Bağışlayır orada ananın izi ilə qaçmaq. Amma bir ana da qaçır Kərbəlada. Balasının cənazəsini axtarır 6 aylıq uşağının. Orada ana qaçır, su qaynayır. Burada ata su istəyir övlad üçün, ox vururlar boğazına, qana axır qollarına.
Bunun nəticəsində burada da səy eləməmiş bağışlayır. Deyirsən, bidəm el məzlum. Heç nə and versən. Həzrət Əli Əsxərin qanını and vermək deyilə belə and verilən bidəm el məzlum bağışlasınlar. Və Ramazan ayının ilk günlərində bunu da deyim sözümü tamamlayayım. Bugün normadan qədərindən biraz çox danışdım, amma cümə axşamı günündə güzəşt eləyərsiniz. Ramazan ayının orucu aşiqlər üçün, sevən insanlar üçün həm də övliyaların susuzluğunu xatırlamaq fürsətidir, acdığını xatırlamaq fürsətidir. Bu özümüzdən asılı olmayan bir məsələ olmalıdır. Görürsən, oğul əsgərlikdə olanda ana yemək yeyəndə deyər, görürsən, balam necədir, su içəndə deyər. Bir insan da İmam Hüseynə aşiq olanda istər istəməz, özündən asılı deyil, az olan kimi, susuz olan kimi eşqin xüsusiyyəti budur ki, onlar yada düşməlidir. Xüsusilə də az olan uşaqlar yada düşməlidir. O uşaqların halını təsəvvür edin ki, onları ağlamağı da qadağan eləyiblər. Hissi ifadə eləməyi, ata başı nizədə olsun, ağlayanda da səni vursunlar. Bu yandan da uşaqlar acdılar və deyir, dadlı ləziz yeməklər bişirirlər, dadlı ləziz yeməklərin iyi uşaqların burnuna dəyir və yiyə bilmirlər. Bunu eləyirlər ki, o uşaqlar taqətdən düşsün və küfəyə çatanda artıq nəuzubillah, estağfurullah dilənçilik eləsinlər. Ona görə çörəyə möhtac eləyirlər, ac və susuz saxlayırlar. Amma deyir, küfəyə çatanda cəmaat sədəqə gətirəndə heç biri götürmədi. Hamısı xanım Zeynəbə işarə elədi, Həzrəti Zeynəb dedi, Həl əta əhlinə aləmdə yaraşmaz sədəqə. Üzüyün verdi namaz üstə atam müstəhəqə. Cəmaata dedi, kimə sədəqə gətirmişsiniz? Belə izzətlə davrandılar. Ramazan ayının orucu bizi bu susuzların, bu acların halını bizə xatırlatmaq üçün bir fürsətdir. Allah bizim oruclarımızı, ibadətlərimizi, dualarımızı qəbul eləsin inşallah. Allahümme inna nes'aluke ve ned'uke bismikel azim el azam el azz el ecel el ekrem ve bil Hüseyin ya Allah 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 ya Allah. İlahi əllərimizi naumid qaytarma. Amin. Amin deyən dilləri lal öldürmə. Bağışlamamış bizi qəbr evinə aparma. Şəri olan hacətlərimizi rəva elə. Xəstələrimizə şifa mərhəmət elə. Bu danışılan sözləri hamımızın qəlbində təsir elə. Bu sözlərə əməl eləməyə bizi müvəffəq elə. İlahi bizi Allahın rəhmətinə, öz rəhmət və inananlardan qərar ver. Bizi öz geniş rəhmətindən kənara salma. Orucluğu bizi axırıncı orucluq qərar vermə. Bizi bundan artıq bir-birimizə mehriban elə. Hər kim malı ilə, canı ilə, sərvəti ilə, elmi ilə, hər vasitə ilə dini və müsəlmanlara bu xalqa xidmət göstərir. Dünya və axirətlərin abad elə. Xəyanət eləyənləri zəlil elə. Bu məclisdə iştirak eləyənlərin qəlblərindən özün xəbərdarsan, ürəklərində nə hacətləri, nə dərdləri var. Sənə and verirəm bu ayın şəhidi Əli İbn Əbi Talib hörmətinə hamımızın hacətlərimizi rəva elə. Oruc sizə vacib edildi ki, bəlkə təqvallardan olasınız. Yəni, bitişəsiz Allaha, Allah üçün yaşayasınız, bəzənəsiz, keyf eləyəsiniz.